Salam, hər vaxtınız xeyir olsun. Bugün sizlə bir yerdə 2025-ci ilin son videosunu paylaşıram. Burada bizimlə sənin verilişinin studiyasını görürsünüz. Bu studiyada hər bir komanda üzvümüzün öz əməyi, zəhməti var. Çox maraqlı 2 gün keçirdiyi konsert proqramı təşkil olunmuşdu. Çox əla idi, ancaq mən sizinlə bir günü paylaşıram, çünki ikinci gün artıq çəkməyə vaxtım olmadı. Siz bu videonu izləyərkən mən sizinlə bir neçə mövzu haqqında danışmaq istəyirəm. 2025-ci il mənim üçün çox yaxşı bir il keçdi, həqiqətən şükürlər olsun. Həm maraqlı, müsbət bitişlər oldu, həm də çox müsbət başlanğıclar oldu. Mən məzun oldum universitetdən sonra, ATV-də işə düzəldim. Bu da çox gözəl idi mənim üçün. Yəni gözlənilməyən yerdən qapılar açıldı. İnşallah hər birinizə belə gözəl qapılar açılar. 2025-ci ildə mən sosial mediamı da açdım. Bu da mənim üçün çox gözəl bir başlanğıc idi və 2026-cı ildə çox planlarım var. Maraqlı fikirlər sizə verəcəm, mövzular deyəcəm. Həm ajanda tutanlar, gündəlik tutanlar, vloqlar, nələr olacaq. İnşallah siz də bəyənib izləyirsiniz. Burada da bizim dəyərli aparıcımız, peşəkar aparıcı Zaur Baxşəliyevin çıxışını izləyirsiniz. Çox maraqlı idi, çox qəşəng keçdi. Onu dinləmək bizim üçün çox xoş idi. Sonra isə artıq burada ilk gün gələn qonaqlarımızdır. Bu 29-u yayınlanan verilişdir. Girib baxa bilərsiniz, YouTube-dan izləyə bilərsiniz. Bu qədər idi. Sağ olun.